Salamlar herkese. 9'dan sonra verişi efirdedir. Hemşek kimi aparcılarımız Muratkan ve Aytaç. Hoş gelmişsiniz. Salamlar. Hoş gördük. Neyinirsiniz? Necəsiz? Yaxşı, sağ olasın. Nə tərsin? Sağ olasın. Nə tərsin Muratkan? Ne var, ne yox, yaxşılıqdır. Şükür, yaxşılıq, sən nə tərsin? Mən əlayam. Bombayam. Cədəb baxdım. Sən nə tərsin? Yaxşıyam Muratkan, sağ ol. Neyinirsiniz, nə tərsin? Günümüz nə tər keçir? Sağ olasın, yaxşı, çox qəşək keçdi günümüz. İzləyicilərimizi də salamlayırıq. Verişimiz CVN TV. YouTube kanalında və Facebook-da CVN səhifəsində canlı efirdədir. Bugünkü mövzumuz haqqında fikirlərimiz, hələ ki mövzunu demirəm, asılamıram. Sürpriz. Gözləyin, dəli olun. Görəsən bugün nədən danışacaqlar? Hər gün nəsə söhbət sürür. Biz söhbət sürdənlərə oxşayırıq. Biraz boş ki biz. Hər dəfə nəsə söhbət sürdürük burada. Həll edirik, bir nəticə tapırıq, insanlara bir fikir veririk. Bugün də get-gedə bir elmi verilişə çeviririk. Həqiqət get-gedə elmi bir veriliş olur. Bu vaxtdan sonra ax xalatda zadd oturacaq. Savadlı ali bir verilişə çeviririk. Amma bir də sözü danışdıqca özümüzü belə bir savadlı hiss eləyirik. Bir şeylə kəşf eləyirəm. Hər dəfə hə biraz. Hər dəfə mən fikir vermişəm ki. Əslində bəs necədir Elvin? Yox, bax mən fikir vermişəm ki, verilişdə danışıram. Danışa-danışa özüm də təzə bir şey kəşf eləyirəm. Hə, mən indiyə qədər demədiyim bir şey danışıram. İt öyrənmiş olam, yəni nəsə öyrəndim. Aydınlanırsan. Özüm aydınlanıram daha. Bax ona nəsə izah eləyəndə mənə bir şey aydınlanır. Həyatın mənası nədir sualın burada tapırıq da yavaş-yavaş çatırıq az qalır. İçindən gündəmdə və gündəmdə olmayan mövzularla 9-dan sonra verilişi həftə içi hər gün saat 9-dan sonra çox kreativ efirdədir saat 10-a kimi. 1 saat efirimiz. Bu gündəmdə olan mövzu dünənləri bilənlər bilir, bilməyənlər bilmir, bilənlər bilməyənlərə, bilməyənlər bilənlərə hamısı bir-birinə. Kim məsələn desin də bu haqqda ofşim. Notre Dame kilsəsi yandı. Notre Dame kilsəsi oy da neçə ildir var. 11-ci 12-ci əsrdən bəri olan bir kilsədir. Təsəvvür edirsən 1200 1100 neçənci ildə 1163-dən bəri var. 1163-də atılıb. Elə bir xəbər oxudum. Yəni bu var da, yəni minimum 14-cü əsrdən bəri var da, tarixi bir şeydir. Bəli. O boyda şey yandı Muratxan. Necə yandı? Bir dənə söz soruşum. Bax elə bir oyuncağım var. Oyuncaq iki sənin də oyuncaq demirəm də, nəsə bir aksesuar əşyam var, dopşum. Demirəm ta 1100-cü ildən qalıb, daha böyük dramatikləşdirirəm. 2001-dən qalıb. Üstündən 18 il keçib. 2001-dən bəri qalan bir şey birdən-birə nəsə yanır ya əlindən itir. Özünü nə tər hiss eləyirsən? Onda xatirə, o qoruyursan da bu şeyi 19 ildir, 20 ildir qoruyursan sən, birdən-birə yanıb gedir. O boydakisi simvol da Paris'in simvolu idi. Bir Eiffel, iki şey. Notre Dame kilsəsi. Bir Manchester Rooney'si, bir de Manchester Ronaldo'su. Yani elə bir şeydi. İtti getdi. Yangın çıxıb, heç bir şey. Ama tarix boyunca olur da elə şeylər. Əvvəl yanır, əvvəl dağılır. Yəni abidələrin hə yanmaq. Onun bir şeyi var da. Yəni bir dəyəri var. Dəyəri var, aysa. Dəyəri olan bir şey yananda pisdir. Nəsə bina yanır, nəsə yanır. O da təbii ki pis bir şeydir. Prosto tarixi bir şey yananda nəsə itirmiş hiss eləyirsən. Ən azından tarixi itirdin. Orada əsərlər çəkilir. Adam Victor Hugo'dan əsəri var orada Notre Dame'ın. Notre Dame'ın nəydi o? Türkçə kamburudur deyə bilərəm. Günbəzi. Qozbeli ola bilər. Kazimoto'da biz elə bir bax. Mən Kazimoto deyə bilmirdim. Yapon adına oxşuyur o Kazimoto. Orda səkidir. Qozbel deməkdir də. Deyəsən hə. Hə, o boyda şey yandı getdi. Heç bir şey. Salamlayırıq hər kəsə. Bizə qoşulanlar da var. Salamlar, salamlar, salamlar. Mövzumuz nədir? Kilsədir. Yox, mövzumuz hələ ki demirəm. Çünki hələ ki yayıma qoşulmayan izləyicilərimiz var. Onlar da yayıma qoşulsunlar. Ondan sonra şeyi izah eləyəcəm. Aysu deyir ki 900 ilə yaxındır ki dururdu orada. Şey elədilər. Təmir elədilər. Təmir edildi, 1100-dür, mən dediyim düzdür, 1163-dən bəri var idi. Təmir eləyəndə yandırıblar. Bir qaş düzəldib, əslində göz çıxardıblar. Gözün çıxardıblar. Həqiq, getdi o boyda şey. Əhəd deyir ki, mən bugün vaxtına gəldim. İndi gözləyirik ki, hamı gəlsin yavaş-yavaş. Bəli, hamı vaxtında gəlsin. Şey, verişimizi açıq elan eləyəm. Belə. Bəli. Muratxan. Ha. Notre Dame demişkən. Notre Dame nədir? Bir abidədir. Abidə nədir? Tarixdir. Tarix nədir? Dəyərdir. Dəyər nədir? Əvvəldən qalmış bir şeydir. Onun xatirəsi olur. İndi məsəl üçün hər şeyin köhnəsi kilsənin, hər şeyin təzəsi kilsənin köhnəsi mi deyim? Nə deyim? Nə deyim? Hər şeyin təzəsi tarix abidələrin köhnəsi. Tarix abidə olsa köhnədir. Ya ən azından onda bir şey var. Görsən, hər şeyin təzəsi nəyinsə köhnəsi. Nəyin köhnəsi olur? El Notre Dame'ın yanmağı əslində o tarixi bir şeyin yanmağı da nəyinsə köhnəsi. Şəhərin köhnəsi. Bugünkü mövzumuz ümumiyyətlə sizə hamımıza deyim yavaş-yavaş. Orada da altda yazılacaq onsuz da. Bugünkü mövzumuz hər şeyin təzəsi, nəyin köhnəsi.
Bunu mübahisə eləyəcəyik. Və mən öz Instagram səhifəmdə paylaşmışdım. Orada izləyicilərim fikirlərini bildiriblər, nəyin təzəsi, nəyin köhnəsi. Əvvəlcə öz aramızda danışacağıq. Daha sonra isə sizin kommentlərinizi və fikirləriniz varsa bura yaza bilərsiniz, onları da oxuyacam. Murat, səncə nəyin təzəsi, nəyin köhnəsi? İlk alıva gələn şey nədir? Dollar. Alıva ilk gələn dollar. Dolların köhnəsi. Sənin ağlına nə gəlir? İlk alıva gələn. Telefon. Telefon? Telefonun köhnəsi. Niyə? İçində nömrələr olur, çoxlu şəkillər olur. Düzdür, nömrələr. İki telefonda nömrə yoxdur. Yaxı, köhnə telefonundur. Kontakt. Köhnə deyəndə keçmiş demək tam oranı nəzərdə tutmur. Keçmiş anlamında yox. Yəni köhnə telefonu. Yəni mənim köhnə telefonum. Hədə hər şeyin təzəsi sən, yəni təzə telefonun. Təzəsinə təzəsinə köçür də. Telefonda qalaraq yaddaşda. Yox, başqa bir şeydir. Yo, heç təqsi var. Mən heç vaxt məsələn təzə telefon alanda köçürtmürəm təzəyə. Təzədən başlayıram. Həyatı sıfırdan başlayıram. Dostlarım da həyatı sıfırlayıram. Facebook açırsan. Yazırsan da WhatsApp-da paylaşmırsan, nömrələr silindi. Kim? Heç vaxt eləmirəm. Heç vaxt eləyənləri başa düşmürəm. Sən özün də eləmirsən. Heç vaxt eləmirəm. Başa düşmürəm. Heç vaxt eləmirəm. Ay, eləyir hamı istərsə özün eləyirsən. Məndə oturub 500 dənə kontaktı ora yazacaqsan. Murad xan. Sən onların hamısı ver. Karta, ya karta köçür nömrələri. Sonra karta tax telefona. Bizdə iPhone-dur. Olur. iPhone-la. iPhone o gün geridə qalmış telefon deyil. Olur təbii ki, iPhone. Ya da nömrəyə at. iPhone-la nə tərsi olur? Ondan da bizim başımız. Aya uçacaq teknoloji var. Sən olsun istəyirsən yenə. Nəyi mübahisə? Qızın fikri odur ki, telefonun köhnəsini bəyən. Yəni. Telefonun batareyasını köhnəsi. O sən də dirəkli dolların köhnəsini niyə bəyənirsən? Çünki hər şey ucuz idi. Bahalaşıbsa deməli nəsə dəyər artımı olub. Həyat çətindir Murad xan. Dollar qalxıbsa həyat da düz şey asanlaşmalı deyildi ki, nə sorulmalı idi. Telefonun batareykasının köhnəsi olar. Çünki ilk alanda batareykası çox güclü olur. Sonra zəifliyir. Mən telefonun köhnəsi fikrinə razıyam. Mən heç razı deyiləm. Telefonun köhnəsi nədir? Təzə. Telefonun köhnəsi çox zəritqə saxlayırdı. Misal üçün. Al, ikimizin fikrini birləşdirdim. Köhnə telefonlar qəşə zəritqə saxlayırdı. Hə, o heç qəşə zəritqə saxlayırdı. Çünki işlətmirdin. Az işlədim. Ona görə telefon təzəsi. Error verdi. Hər təzə telefonun yanında bir dənə də köhnə telefon gəzdirənlər olur. Bəli, olur. Deməli telefonun köhnəsinə dəyər verən insanlar var. Telefon hətta o telefonda başqa kontaktlar olur. O telefonda başqa kontaktlar da olur. Bəli, niyə olur? Çünki Marsdan adamlar kontaktları olur. Köhnə sinif yoldaşımız adı kontaktı olur. Yaz da, götür də. Sən yazarsan. Biz yazmırıq. Biz köhnə telefon xoşlayırıq. 300 kontaktımı bir saniyədə tık tık. Bir saniyədə. Dəqiq olsun. Basırsan tük köçdü də. Sən yoxdur dostun tanışın Murad xan. İndi sən də elədi bizdə elə şərait yoxdur. Nə bilim, mən bir istifadə eləyə bilmirsiniz. Başım çıxmır. Nə bilim. Bəli, biz geridə qalmış insanlarıq da başımız çıxmır texnologiyadan. Cəfər deyir ki, dostun köhnəsi. Həqiqətən cümlənin özü odur da, hər şeyin təsiri dostun köhnəsidir. Tamamilə olaraq şey məsəl elə, məsəldir, atalar sözü, nəcə məsəldir. Dostun köhnəsi, dostun. Hər şeyin təsiri dostun köhnəsi. Dostun köhnəsi deyəndə dostun ilki, ilk dostun dostu. Məncə uşaqlıqdan dostluq elədiyim biri köhnə dostu. Hələ ilk dost. Məncə də köhnə dost. Yəni illərin dostu, köhnə dost. Təzə dost tam o deyil. Təzə dost bilmirsən, gedəcək, getməyəcək, dar zamanda necə hərəkət eləyəcək. Amma ona görə köhnə dost məncə. Elə dostluqlar qazanılır ki, köhnə dostundan eyni səmimiyyəti qoruya bilirsən də. Mən bu fikrinə çox da razı deyiləm əslində, indi fikir verdim. Köhnə dost. O da öz yerində. Təzə bir adam tanıyırsan, biri 5 il tanıyırsan, biri 10 ildir. Dostlar olur ki, yəni bir-birinə qarşı elə hörmətsiz hərəkətlər eləyirlər. Bəli, o heç şey, yəni təzə dostlar. Bir də hər şeyin təzəsi atalar sözlərinin köhnəsi. Deyirəm, susuram. Niyə? Təzə çıxan atalar sözü var, update gəlir. Təzə çıxan atalar sözü yoxdur Murad xan. Elə bir yoxdur. Apple Store-da nə atalar sözü var? App Store-da şey var, update var atalar sözlərində Murad xan. Çox dəqiqdir. Yenilənir də atalar sözləri. Ən yeni atalar sözündə. Sən şey oxşadın, Google-a girib yazsa ən yeni lətfələr. Ən yeni lətfələrə girsən, sayta girsən 2007-dədir. 2007-də çıxıb ən yeni. Orda Murad zarafat yazmır. Orda nə? Lətfələrin köhnəsi. İndi lətfə qalıb şey. Yo, indi lətfə. İndi lətfə. İndi lətfə qalıb. İndi WhatsApp şeylər qalıb, WhatsApp chatları qalıb, bir-birləri ilə məzələnirlər. Lətfə sayılır da ki onlar. Hədə hə, qruplar var, lətfələri atırlar. Əslində var ya lətfə təzə lətfə. Var ya o lətfələr yoxdur da artıq. Məsələn, hal-hazırda dövrümüzə gəlib çatan lətfələr bizim uşaqlığımızın lətfələridir. Ondan sonra inkişaf olmadı, getmədi. Onu da bir 90%-ni yadımızdan çıxartmışıq. Məncə borş boyat olanda daha dadlı olur. Elnur deyir. Hə, onu çox adam dedi. Borşun köhnəsi. Borş. Mən heç borşun köhnəsi. Xaşın köhnəsi.
2 dənə yeyib sən insanla qabaq. Mən sonra borş çox yeyən deyiləm. Hər şeyin təzəsi niyə borşun köhnəsi? Xaşın köhnəsi. Borş. Çünki borş qaldıqca daha dadlı olur. Xaş da pişirdiyin borşu saxlayırsan köhnələnə daha dadlı olur. Köhnələnə yox, belə deyim də boya dolandan sonra, 1-2 günün yeməyi olandan sonra. Hə, elə. Dolma da elədi. Xaş da elədi. Dolma da şərəm dolması. 3 gün qalmalı deyirlər. Qalanda dadlanır. Aha. Ümumiyyətlə, yemək qalanda dadlanır məncə. Ən azından, məsələn, kartoşka qızartması yox. Qızartdın, gərək yeyəsən. Amma dolmadı, xaşdı, aşdı. Xaşı bilmirəm, aşı da bilmirəm. Nərgiz sizi təzə yemişəm. Aşı, bəs niyə görə gecədən dəmləyib qoyurlar çox vaxt? Doğrudan, elə edirlər. Nərgiz duyğusal bir, emosional bir yaxınlaşıb mövzuya. Bunu şeir poetik oxumaq istəyirəm. Hər şeyin təzəsi, oy oxuyamadım. Təzəsi. Ağzın eldi elbi. Bütün sözlər yandırır. Elbi. Hər şeyin köydəki. Oxuyamıyorum mən poetik. Hər şeyin təzəsi, həyatın köhnəsi. Yəni, yenə balaca uşaq olmaq istərdim. Ay, ay. Yaşın köhnəsi. Ağzı qaraldı. Pozitif verişiydik biz. Sən bilir ya bu uşaqlığımız. Həqiqətən də maraqlı. Niyə? Elindəki uşaqlardan soruşsan, onlar da deyəcək də bizim uşaqlığımız yaxşıdır. Amma bizə nəzərən yaxşı deyil. O uşaqlığına qayıtmaq bizə nəzərən yaxşı deyil. İndi o böyüyəndə ondan sonraki uşaqlar daha yaxşı. Sən uşaqlığına qayıtmaq istəyirsən. Ya sən uşaqlığına, mən uşaqlığıma qayıtmaq istəmirəm. Söz danış. Mən qayıdaram. Danışdın, qurtardın da. Ondan sonra hara aparacaqdı söhbəti? Hadi danış, görüm hara gedə danışasan söhbət. Axıracımız sözdür. Danış, ver şahı. Sən uşaqlığına qayıtmaq istəyərdin bəs. Mən səni də sən uşaqsan. Canlı verişdə küstüm deyə susursansə, mən sən hələ də uşaqsan, sən hələ orada qalmışsan. İstəyərdim, niyə görə istəyərdim? Çünki bayramlar başqa cür keçirdi. O nedir? Bəlim. Nə bəli, 39 yaşımız var hamımızın. Az günlər başqa bayram, cür keçirdi. Bayramlar. Nə bilim, hər şey başqa cür idi. Daha məncə təbiidir. Məncə yox, uşaqlığıma qayıtmaq istəməzdim. Nə mənası var uşaq? Orda çox beynin balaca olur, hər şey açıq olmursan, istədiyin hər şey eləyə bilmirsən, yaxşı fikirləşə bilmirsən. Əksinə istədiyin hər şey eləyirsən uşaq olanda. Sən bax, indi bax, sən uşaqlığıma qayıtmaq istəyərdim deyəndə indiki ağlın olsun, amma özün uşaq olasan istəyirsən. Amma o mümkün deyil. Mümkün deyil. Dördən elə bir şey ola bilər, indiki ağlımız olsun qaydalı uşaqlığımızda. Var da, yerdi. Burada şey yedisən, Hilton ötənin altında təzə obyekt açılır. Orada, uzat da, şutqanı uzat, görüm hara gedirəcəksən. Əgər bir şutqanı eləyə bilmirsənsə, eləmə. Məzmur eləməyəm, bir şutqanı eləmə. Nihat da deyir ki, yaşın köhnəsi. Nəyin? Yaşın. Yaşın. Yəni, dəsmal yaş olur, köhnə onları saralaraq. Məncə yaşdan söhbət gedir, yoxsa elə yaşdan söhbət gedir. Yəni ki, bildiyimiz yaşdan söhbət gedir. Nihat deyirsə, yaşımızı deyir. Bizim yaşımız. Düz ay, başa düşmüşük. Dostluq köhnəsi deyiblər, ta əvvəldən qüdrət deyir. Deyiblər, amma yanılda da bilər. Telefonun köhnəsi, kompüterin köhnəsi. Mən telefon köhnəsi, kompüterin köhnəsi. Hə, kompüterin də köhnəsi ilə razıyam mən. Niyə kompüterin köhnəsi niyə? İçində nə qədər şəkillər olur? Aa, şəkil, sən problemin şəkildir. Bəli, mən problemim şəkildir. Bax, iki dənə mövzu var. Birincisini oxuyuram, sonra ikincisinə keçirəm. Bəyatdan yazırsınız, məncə mən buna cavab verməsəm, siz ancaq yazarsınız. Hər şeyin təzəsi Elvin İbranın köhnəsi yazılır. Haqlısınız. Vaynın köhnəsi. Razıyam. Heyf deyil də əvvəl daha enerjik idim, daha şey idim. Bəs sonra nə oldu Elvin? Sonra negativ yükləndim. Niyə? Çünki tanındıqca və insanlar daha çox insan tanımış oldum. Daha çox insan tanıdıqca öz maraq dairəmdə olan şeylərin əslində, yəni hər şeyin göründüyü kimi olmadığını başa düşdüm. Yenə bir travma. Yenə bir travma. Mən böyüyəndə travmalarla böyümüşəm. Yəni onu gördüm, bunu gördüm. Onu tanımaq istədiyim bir insan var idi. Getdim onu tanıdım. Onun necə bir insan olduğunu öyrəndim. Başqasını tanımaq istədim. Onun necə bir insan. Səni tanıdım. Daha böyük nə olsun? Yəni, sənə çoxdan tanıyam. Elvin İbran köhnəsi deyəndə yəni videoları nəzərdə tuturlar. Vaynlar, ümumiyyətlə vaynların köhnəsi. Ümumiyyətlə vaynların köhnəsi, hə, belə bir şey söhbət eləyə bilərik. Ümumiyyətlə bütün vaynlar, bütün vaynerlərin köhnəsi var. Bütün videobloggerlərin köhnəsi. 7 saniyə baxırdıq, gürültü keçirdi. Bütün videobloggerlər əvvəl gürməli idi. Görməmsən, hə? 7 saniyəni görməyib elə. 7 saniyəni görməmsən sən. Vine application vardı, orada 7 saniyə. Viner oradan gəlirdi, hə? Vine proqramında 7 saniyə video atırdılar, Viner deyirdilər. Biz oradan gəldik. Ona Viner oldu. Siz hamınız oradan gəlmişsiniz. Hamımız yox, mən
mən Vine-ı az istifadə eləmişəm proqramı. Mən əsasən Instagramda Instagram video funksiyası əvvəl Instagramda video funksiyası yox idi. Sonradan əlavə olundu. 15 saniyəlik əvvəl əlavə olundu, sonra update elədi 1 dəqiqə. Mən 15 saniyəlikdə başlamışam. Vine ilə belə istifadə edirdim. Amma Vine proqramı var. Köhnə Vinerlər. Köhnə Vinerlər. O vaxt Fago Faiq var idi. Sonra Nəcibə. Nəcibə köhnə Vinerdi. Bilirdin onu? Başsız adam falan. Nəcibənin bilmirdim, hiç gözləmirdim de. Nəcibənin bir köhnə Vineları var. Yaz YouTube'a görəsən. Nəcibə Vine'ya çıxacaq. Faiqim var idi. Başsız adam var idi. Sonra kim var idi? Tural var idi. Hə, qaqaşın adı başsız adam idi. Tural var idi. Sifəti bu göstərmirdi heç bax ona görə. Kameranı belə tutub çəkirdi. Tural var idi. Yəni belə uşaqlar var idi. Nizat var idi. Belə Vinerlər var idi. Heç birimizin xəbəri yoxdur köhnə Vine. Mən bilirəm, mən tanıyıram. Yəni bəlkə bizim izləyicilər ilk Vine-ı Amerikalılar çəkməyə başladı da 7 saniyəlik. Hədə adamlar proqramı yaradıbsa yəqin özləri çəkərlər. Qəşəndə çəkirdilər. Çəkiblər də. Çox tez sürətlə inkişaf elədi, dəyişdi hər şey. Kinoların köhnəsi Səadət yazır. Kinoların köhnəsi. Aykazın yaralı yerini toxudu, səhərə kimi danışacaq. Hamısı gözəldir. Nə oldu ya? Köhnəsi yaxşıdır, tədəsi yaxşıdır. Birini seçməlisən. Ümumiyyətlə, hansı yaxşıdır? Kinoların tədəsi yaxşıdır. Mən Endgame, hamı gözlüyü tədədir. Mən, yox, bir dəfə çəkəcəm. Köhnə kinolarda məna daha çox idi. Azərbaycan danışmır, ümumi danışırıq. Köhnə kinolarda məna daha çox idi. İndiki kinolarda imkan daha çoxdur deyə daha çox şey göstərə bilirlər deyə o adamı cəzb edir. Texnika baxımından. Texnika baxımından, qrafika, görüntü görə də. Amma köhnələrdə çox gözəl. Mən köhnə kinolara baxıram. 3 saatlı kino, misal üçün də atıram. Bir saatda harca dramatikanı, dramı göstərmək üçün istifadə olunur da. Yavaş-yavaş kadrlar, çox slow kadrlar, insanların baxışları, hər şeyi göstərirlər də. Ona görə köhnə kinoların mənası daha çox idi. Yəni daha çoxdur. Idi, teatr kimi idi. Zaman dəyişib, da zaman dəyişib deyə onunla qədər kinolarda hər şey dəyişib. Ümumiyyətlə zamanın köhnəsi mi yoxsa təzəsi mi? Zamanın? Zamanın? Köhnə vaxtlar yoxsa indiki vaxtlar? Köhnə dövr deyəndə ümumiyyətlə nə nəzərə tutulur? Köhnə dövr, sənin üçün köhnə dövr hardasa? Mənim üçün köhnə dövr 2000-ci ilə 2010-un arasıdır. 10 il. Yox. Nə olmalı? Köhnə sənin hardasa elə bir anadan olduğun illərdə. 94-dən bu tərəfə. Neçəyə kimi yaxşı? Gedir də axıra kimi gedir. 97-dən bu tərəfədir. Yox, mən 10 ilimin mənə görə köhnə dövr o 10 illikdir. Mən 6 yaşıma qədərim çox belə-belə yadımdadır, qısa-qısa yadımdadır. Məncə biz heç köhnə dövrü görməmişik. Ay köhnə dövr deyəndə yaşanmış bir şey deyirlər də. Dövr anlayışı nədir? Köhnə dövr səndən 100 il qabaqki dövrdür də. Bildim mən nə demək istəyirəm. Özündən qabaq məsələn hədə 2000-dən 2010-cu il bir dövrdür də. Məsələn bir adam deyir ki, 97-dən qabaqki dövr köhnə dövrdür mənim üçün. Mən belə başa düşdüm. Hə, sənin üçün köhnədir. Neçənci ildə anadan olmusan? 94-də bizdən o tərəfdə. 6 94. 94. 94-dən də o tərəfə köhnə dövrdür sənin. Məsələn ondan o tərəfə hamısı köhnədir də. Birin səsdə. Mən təzə dövr 94-dən sonra başlayır. Hədə sənin dövrün daha hazır ki dövrüm. Mən dövrü görmürəm. 6 yaşıma qədər heç nəyim yadında deyil. Mən nətər dövrümü yaşamış olam. Yəni o da məntiqlidir. Nə çıx get? Mənə görə çıx get, yox Murad xan, sən çıx get. Murad xan. Həyat mənim dövrü anlaşılır. Bizi hər dəfə 2000-ci ildən 2010-cu ilə qarışdırırsan. Cavab verəmirsiniz. Hər şeyin tədəsi Twitter istifadəçilərinin köhnəsi Ayşən deyir. Düzdür, o vaxt Twitterdə çox məşhur idi. Sonradan o vaxt deməyim də bir ara məşhur oldu. Bizdə ümumiyyətlə ölkədə Ümumiyyətlə bizdə ölkədə həm məşhur olmayıb o heç vaxt. Yox, şey var. Mən o demirəm. Yox, ümumiyyətlə hə heç vaxt məşhur olmayıb. Twitter məşhur. Amma bir an gəldi, getdi. Bir an gəldi, getdi niyə deyirəm? Çünki bizdə həmişə belə şeylər olur. Bir an gəlir, gedir. Videolar gəlir, dolanışır bir ay sonra gəlir. Tema gəlir, gedir. Elvin, heç nə qalıcı olmur axı. Hamısı köhnə dövrdə qalır. Ona görə də köhnələndən sonra bizə daha şirin gəlir. Necə ki uşaqlıq kimi, amma uşaqlıq o qədər şirin deyildi. Mənə görə maraqlıdır. Bayramlarda bayramların köhnəsi olsun, qüdrət yazır. Bayramların köhnəsi, biz dedik bunu bayaq. Aha, uşaqlıq. Novruz bayramının köhnəsi. Əhəd deyir ki, uşaqlığa yox, sensorsuz telefonların olan vaxtlara qayıtmaq istərdim. Sensorsuz sen telefon. Istəyərdin. Nokia'nın evet. Köhnəsi. Sensorsuz. Yo, vaxtı var, Carpe Diem var, o qızlar yazır ya, mən Carpe Diem'əm. Carpe Diem nədir? Mən Carpe, anı yaşa. Anı mən Carpe Diem. Anı yaşayasan, planlı şəkildə yaşasan da gələcəyi qurmuş. Sözə məntiq gətirmə. Səni burada ekspert qoymamışıq. Orada nəsə deyəsən onu təhlil eləyib böləsən. Anı yaşa nədir? Anı yaşa da bu anı yaşa. Sən bu anı yaşamırsan hal-hazırda. Murad xan, birazdan sənin verilişdən qovacağı xəbərin olsun. Ekspertdir bu. Oturub orada bizə rəy bildirir. Anı yaşa. Heç nə cavab verə bilmirsən. Anı yaşa. Dedi Carpe Diem deyir. Adam yaşamaq istəyir. Carpe Diem deyir.
Anı yaşamaq deyir, sən burada nə deyirsən? Anı yaşayırsan. Ayıbdır Murad xan, ayıbdır, eləmə, etmə. Mentalitetimizin tədəsi düşüncə olaraq dəyişməməliyik. Emil deyir. Nə? Bir də maraqlı bir şeyin tədəsini təriflədilər. Yəni bayaqdan biz köhnələri tərifləyirik. Emil bu dəfə təzə olan bir şeyi təriflədi. Hər şeyin köhnə. Niyə telefonun tədəsini tərifləyirəm? Yaxşı da sən Allahsan, sən bu gün supersən. Mentalitetin tədəsi dedi. Sizcə mentalitetin çox qəli, çox şeyləşmiyordu. Yoxsa köhnəsi? Məncə tədəsi əslində. Məncə. Bəlkə də mən indiki dövrdə yaşayıram deyə mənə tədəsi və köhnəsi qarışıq. Ortaya qarışıq. Mən mentalitetin tədə dövrünə düşürəm Murad, yoxsa köhnə dövrünə düşürəm? Vurub indi mausu başı var. Sən keçid dövrünə düşürsən. Keçid dövrünə, elə bir dövrün köhnə tədənin ortası. Hansı aradı o keçid dövrü Murad xan? Yaxşı keçid. Hansı illərdə baş verib o keçid dövrü? 1 minute, 1 minute. 2011-dən bu yana. Yaxşı, 2011-dən bu yana, 2011-ə qədər nə idi? İnternet o qədər inkişaf eləməmişdi. Nəsələn neçəyə qədər köhnə mentalitetdir? 2011-ə kimi. Ümumiyyətlə köhnə mentalitet. Neçədən 2011-ə kimi? 86-cı ildə, neçənci ildə? Bax Murad xan, görürsən. Bizim valideynlərimiz köhnə mentalitet olur da istəyirsən. Neçənci ilə kimi olub? Çünki... İndi sən təzə mentalitetsən Murad xan. Ha da, dövr dəyişir, fikirlər dəyişir, insanlar dəyişir. Bizdən sonra gələnlər daha başqa cür gəlirlər. Bildim, neçənci ildə köhnə mentalitet süqut elədi. Hesablayaram, Mendeleyev cədvəli ilə hesablayaram deyərəm sən. Mendeleyev cədvəli, o qədər savadlı və üstün səviyyədə bir insansan ki. Bilirəm, kim yadı Mendeleyev? Bilirsən də bilirəm, bildiyimi də bilirəm. Öz yuxuda yatanda görürüm. Nihat deyir, Nihat bildik onu, başa düşdük da. Hər şeyin tədəsi 07-nin köhnəsi. BMW-nin köhnəsi. BMW-nin köhnəsi yazanlar çox. BMW-nin köhnəsi, hə. Çox bəyənir. BMW-nin köhnələri, onsuz tədələri çox bahada ala bilmişsiniz. Ona görə bizdə köhnəsidir. Ona görə köhnəsi deyirik, keçirik. Zəfər deyir, insanlığın köhnəsi. 3 dənə də nida qoyub. Niyə? Qalxa yaqa. Gəlin qucaqlaşaq. Bir dəqiqə, biz insanlığın köhnəsində düşmürük yaxı onda. İnsanlığı biz insanlığın tədəsindəyik. Hər şey. Köhnə insanları çox az görmüşük. Zəfər, niyə belə bir şey dedin? Nəcibə indi blogerdir. Bəli, Nəcibə indi blogerdir Murad. İndi hamımız blogerik. Onu biləsiniz. Hər şeyin tədəsi xatirələrin köhnəsi. Aa. Yaş keçdiksə xatirələrin biraz... Çox şirindi bu. Kim yazıb bunu? Hər şeyin tədəsi... Fərhad yazıb. Yox, Fərhad dostun köhnə yazıb. İradə yazıb. Qızlar belə şeylər yazıb. Dəqiqdə yazmış, uşaqlığıma qayıtmaq istəyirəm. Niyə xatirə? Xatirə dağılmışam sən köhnə xatirə yayın üçün. O vaxt getmək istəyirsən? Məncan, sən o vaxt getmək istəyirsən? Köhnə xatirə maraqlı deyirsən. İndi də maraqlı xatirələrimiz var da. Bizim 22-23 yaşımızda çox maraqlı pürüklü çəkilərimiz olur. Amma köhnələrdə elə şeylər vardı ki, onları bir də yaşayamayasan. Amma indiki olan şeyləri bilirsən ki, yaşaya bilərsən. Pirosda, köhnə... Ümumiyyətlə, heç bir xatirəni təkrar yaşamaq olmur. Murad xan, nə danışırsan sən? Eyni bu indi yaşadığı bu yaşda da məsələn indi yaşamısan həmin şeyi təkrarını bir də yaşaya bilərsən də emin demirəm ki məhz olduğu şey kimi yaşasın. Xatirə hansı bir hadisədən yaranırdı o hadisəni təzədən təkrar eləyə bilərsən amma uşaqlıqdakını eləyə bilməzsən. Elnur yazır ki Mənsurla Qalibin vayn çəkdiyi vaxtlar. Deyir. Onlar çox Mənsurla Qalibə və vayn çəkdi. Tanıyırdın bu ikilini. Mənsur Şəriflə Qalib Nadir vardı. Onların köhnə vaxtı deyir. Vaynın o vaxtını ya darıxmışıq da. Onlar 7 saniyədə var idi misal üçün. Vayn da var idi. Belə. Instagram adminə Twitter olmasa nə paylaşacaqla görəsən? Nə köhnələrdə? O da maraqlı sual. Hər dəfə köhnə post paylaşırlar. Hər dəfə köhnə şəkil. Köhnə şəklini paylaşırsan. Elə şəkillər var köhnədir, xoşuma gəlir. Silirəm mən köhnə şəklini. Ha, şəkillərin köhnəsi də. O qədər köhnə yoxdur, Murad xan. 1-5 il əvvəl nədir silirəm, hala? Paylaşmıram. Heç uşaqlıq şəklimi götürüb paylaşmamsan 10 il sonra mən deyə. Yox. Eləmişəm. Bura neçə yaşı var, heç öyrə şəksin paylaşır. Nədən arsan, onun köhnəsi var da. Sən neçə yaş böyüksən? Yox, bu boyda doğulub, bunun köhnəsi var da yəqin, bu qızın da bir köhnə xatirəsi var da. Elə belə gəlməmişəm. Allah, nə dəxli var, qızın şəkli yoxdur əlində, Polaroid şəkilləri olsun lap, nə isə var da, kartlı fotoaparatdan çıxma şəkillər. Mən paylaşmıram heç var. Git də buradan. Tanımasam deyəcəm ki, şey eləyir mənə. Harada paylaşmışam? Tap, şey eləyərim, paylaşsa gətirmək birə basaram. Murat xan bugün Elvindir. Baş beynimizə paradox. Mən eləmirəm. Bu verilişə 2-dən Elvin çox daha. Elvin Murat xan Elvindir bugün deyəsən. Bugün işim gücüm sərsəkləşdirməkdir. Aytac həmişə Aytacdır. O helə Aytac olaraq qalacaq. Belə bir mahnı, bilməm. Bir də Röyanın mahnısıydı. Röya olaraq qalacaq. Röyanın da köhnəsi. Biz də olana qədər köhnədir. Biz olandan sonra yenilənir artıq. Yeniləri gəlir artıq. Nigar deyir. Murat xanın dövr söhbətinə fikir bildirib də.
Muratan şeylə Muratanın şiddəti yox deyə aksiya başlayır. Bəli, görürsüz məni təşkil edirsiniz. Muratanı sıxışdırmayın, qoyun danışsın, Nərgizdir. Boş danışın. Razıyam. Çox boş danışın. Muratanı sevənlər dəstəkləyir. Mən haqlıyam. Bir də yazıblar. Misal yazıb hər şeyin tənəsi futbolun köhnəsi. Düz deyir, razıyam. Klozelər. Onu siz deyə bilərsiniz. Ronaldolar, Roberto Carlos. Nə Ronaldolar? Neçədən Ronaldo tanıyırsan? Dirəşim indi səndə səhərə kimi. Belə şey eləyə Buratxan Viselvi. Ronaldolar, Klozelər. Neçədən Kloz? Almanyalar. Nə Almanya? Bir dənə Almanya var. Söz səni ifadə olunur da, Ronaldolar. Sayır Ronaldo. Nəyi? İndiki Ronaldo bəyənmiş, hə? Bəyənirəm, indiki Ronaldo. Ronaldinyolar olar birdən. O var. Əvvəlki Ronaldo kim idi ki? Bir dənə Ronaldo olub. İndi o ikisini də biz görmüşük. Nə tər əvvəlki Ronaldo? O əvvəlki futbolcu. İndi biz köhnə dövrdə görmüşük onu, təzə dövrdə görmüşük. Ronaldo bizim köhnə mentalitetimizə düşür, təzə mentalitetimizə düşür. Köhnə mentalitetimizə düşür, indiyə kimi davam edir. Keçmiş davam edir. O da keçid dövründədir yəqin. Keçid dövrünə düşür bu Ronaldo. Hər şeyin təzəsi evimizin köhnəsi Rüstəmdir. Ev bizi bilmirəm, tanımırıq. Evin köhnəsi demək istəyir də Murad xan. Evin köhnəsi. Bizim evimizin köhnəsi. Sənin köhnəviz var. Bizim evimizin köhnəviz var. Əvvəl olduğunuz ev köçmüsünüz, elə bir şey yadındadır. Yox. Bizim var məsələn, biz 2017-də başqa bir evə köçdük də. 2007-də toy. Sən elə bir eviniz olub, gözüva tanıyorsan yeni evdəsiniz. Yox, 2001-də təzə evə köçdük. Əvvələrdə qalırdınız. Yaxın binadadır. Gedin, nora, nə olar? Biz sənin üçün nəfər qaldı. Bizdən məndən uzaq ol. Bir bina o tərəfə keçmişik də. Xatirə ona görə şirin gəlir ki, çox vaxt yaxşı tərəfləri yada salırsan. Nigar yenə duyğusal bir şeydən girdi səbəbə. Kodun köhnəsi, Nigar başqa bir Nigar, ata kişiyə bax. Köhnə parollər var. İlk parolu bu qoyursan. Dəyişmək istəmirsən. Yadımızda da ilk parolumuz. Mən həmişə indi olsa qoymuram. Sosial şəbəkədə olan. Ha. Ümumiyyətlə, ilk hansı sosial şəbəkədən istifadə etmişsiniz? Facebook-da yəni ki. Mən ikisindən də çox gec girdim. Bunların hamısı var. Agent olmuyor. Hə, onlar yadıma düşmədi. Agent. Telefon çatına girmişəm. Ondan kezicə gedəməyəsiniz. Yəni, telefon çatı onun giriş yeridir. Hər şeyin təzəsi çatların köhnəsi. Allah girirsən, qızı görmürsən. Qızın şəkillərini görmürsən. Qız ora yazıb ki, mənim filan yaşım var. Nə bilim. Bir iki dənə məlumat yazır. Hə, gözünüz adı rəngini yazır. Gözümün rəngi göydür. Boyunda yazmırlar sonra. Upuzun sarı saçlarım var. Danışırsan qızdan profil şəkli də qoyub baxsan ümidlənirsən ki belə bir şey olar. Yox, profil şəkli qoymurdular. Heç kəs yalançı qoymurdu. Hə? Şey qoydular. Üzün gizlədən o qızlar var. Çox onu qoydular ya da ürək zadı qoydular. Mişka qoydu. Ayısa ürək əlini ürək. Mən də girmişəm elə onun çatdara. Çox əylənirdi. Action-u var idi. Gedirdin, şey eləyirdi. Oyunların köhnəsi. PES 2013, hələ də oynayırıq. Ümumiyyətlə, oyunların köhnəsi məncə. PES yox, imanı PES yox, oyunların köhnəsi. Hə də, Sonic oyunu oldu. Bir dənə oyun var idi, bığlı ki Super Mario. Hə. Super Mario, bığlı kişi atlanırdı. Super Mario'nun ən gözəl izah edirdi. Bir dənə bığlı qarınlı, qırmızı geyimli kişi turlanır. Bir dənə qardaşı var idi göyrəkdə. Şey, bayquş öldürürdülər zaten, tısbağa vururdular. Çox qəşəng idi o oyun. Siz oyunlar əyləncəli. O oyunu məsələn mən indi oynamaq istəyərdim. Amma bir dənə söz deyim, mənə elə gəlir ki, biz o vaxt uşaq idik deyə oyunlar bizə maraqlı gəlir. Yox, indi də maraqlı deyil. Mən oyunu yükləmişəm. Super Mario maraqlı deyil. Bir müddət sonra yüklədim, onu deyirəm. Bir müddət sonra yüklədim, məsələn Super Mario'nu yüklədim. Köhnə oynadığım oyunlar, Tin Ton var isə qədər, Dovşan qaçırdı görəkdə. Onu yüklədim, səbrim çatmadı oynamağa. Höfsələm daralır. Amma mən sonra əsəbləşirdim. Onu uşaqlıqda, hə? Hara yüklədin? Kompüteruma. Kompüterə. Həm də Sega götürmüşdüm. Onu bax, otururdun, kasetlər, mən dəqiqliklə yadımda deyil, yaşıl, qırmızı kasetləri olurdu, taxırdım. Hə, dendidi o, sən dediğin dendidi. Mən Sega-da oynadım. Mən Sega-da qara kaset idi. Olsaydı da oynasaydım. Mən Sega var idi məndə. Ramiyadan götürmüşdüm, oynayırdım evdə. Mən oynadım. Ramiyadan Sega-sı var, qız Sega-nı atmayıb. Camat PlayStation alır. O vaxtın dövrü. Çox qəşək Sega-nı. Çox oynayırsan adam əylə. Getdim kaset aldım ona zaten. Mənə vermişdi. Bir, necə deyim sənə, 5-6 dənə kaset almışdım. Təzə kaset. Köhnə YouTube-dan şey videolar baxırdım oyun. Çox əyləncəli idi amma səbrim çatmırdı. O vaxt nə tər oynayırdım bilmirəm. İndi oynayıram səbrim çatmır. Həmin də deyir ki, Muradxan bu gün aqressivdir. Muradxan bu gün ağzımı açdırmışdım. Demə. Muradxan bildi mən nə demək istəyirəm. Muradxan bildi mən. Aqressiv deyiləm mən. Aqressiv dövrünə düşmüşük. Məni təşkiləyiblər. Mən təkləməmişik biz səni. Sən özün tək başına bizim ikimizə protif gedirsən. Yo, mən heç protif getmirəm. Məni sıxışdırırlar. Video əvvəlinə baxın. Əşyaların köhnəsi yazan var. Əşya xatirə zad olanda, hə, xatirə mənalı bir əşya olanda həqiqətən köhnə olur. Məsələn, saatlar olurdu, köhnə saatlar. Heç vaxt xarab olmur. Bayram salatı. Salat yox, saat.
Saat. Saat. Görürsən sonra da mənə qarşı çıxırlar. Eşitmirlər mən nə deyirəm. Eşitmədi də qız, neynəsin? Nə durdur vur qızı. Sən saat sözünü elə dedin ki, mən saat eşitdim. Mətan, o bir xanımdır. O bir xanım. O bizim verilişimizin gülüdür, çiçəyidir. Sən verilişin agresiv bir ayısısan. Hər şey. Fərqi yoxdur, o solmaz bir güldür. Ona görə tələsin köhnəsinin fərqi yoxdur bizə. Allah solmaz gül, yəni saxta gül, iskustun. Hə, iskustun. Köhnə mentalitetdə düşən iskustunluğu. Heç nədən başlasın. Bugün Barcelona oynayacaq, oturun baxın. Barcelona oynayır bugün. Hər şey tələsin Barcelona köhnəsi, Allah qısa eləyəcək. Ronaldinho, Terandi, El Clasico'nun köhnəsi. Bir dənə şey görmüşdüm, yadıma düşdü. El Clasico'nun köhnəsi. El Clasico'nun köhnəsi həqiqətən qəşəng idi. Əynikləri maraqsız, çox kommersiya. Bəzi şeylər kommersiya məqsədli yönə inkişaf eləyəndə öcə marağı qaçır, vain deyil oldu. Oradan sonra pul qazanandan sonra həqiqi hobi biznesə söndü deyə. Öcə işin əyləncəli olan hissəsi qaçdı. Hə də həvəskarlıq qaçdı profesionallıq. Video pul qazanmaq üçün video çəkməyə başladım. Məcburi zad əyləncə olan hissəsi öldü. Hər şeyin təzə dostluğun köhnəsi danışdıq onu. Bir dənə bir şey görmüş. Hə, hər şeyin təzəsi sevginin köhnəsi, Zəfər yazıb. Düzdür. Mən o fikirə razıyam. Sevginin köhnəsi əslində bir tık, bir tık et, çıxartdıq. Daha dəyərli olur. Nəyə görə olur? Niyə? Çünki ilk şeyləri onunla yaşayırsan, ona görə. İkincisindəki adamla da fərqli cür yaşayırsan, eyni şey. Amma daha çox üstün də yaşaya bilərsən. Amma birincini ondan yaşamısan deyə, onda daha həyəcan verib sənə o yaşadığın şeylər. Sən nə fikirləşirsən? Sevginin təzəsi köhnəsi. Təzəsi də, köhnəsi də. Keçid dövründədir. Sən nə fikirləşsin? Məncə təzəsi... Hə, deyil. Təzəsi... Lev Tost dövrü. Təzəsi daha yaxşıdır. Niyə görə? Mürətta çünki indi köhnə sevgilisi yoxdur, təzə sevgili axtarır. Ona görə də hər şeyin təzəsini axtarır. Hə, Mürətta. Buyur, Mürətta. Keçid bir qız axtarsan, onu da dirən efirdə. O bir dəfə yoxdur. İlk verişdən... Keçən dəfə demişdi də. İlk verişdən deyirəm. Qısa saçlı olsun. Qısa saç balacabaya qızları xoşdur. Heç zarfa deyəndim, inanmadıq. Qızardı, ona baxanda. Heç birimiz inanmadıq. İki tərəfli ipsu Muradxan. Muradxan, buyur. Sevgilin təcrübəli olursan, keçmiş də qalır, gələcək... Hə, orası düz deyirsən. Ümidlənirsən. Düz deyirsən. Ümidlənirsən, niyə deyirsən? Ümidlənirsən. Bilmirəm. Niyə? Təcrübəli olursan, yəni... Bilirsən də hər şey, artıq qırılma şansın daha azdır. Əslində, məsəl üçün mənə görə oğlan tərəfdə, qıza görə sevgilinin təcəsi, oğluna görə köhnəsi. Çünki o oğla təcrübəli olanda qızı asxır falan filan öyrənir bu köhnə səhvlərindən falan qızı qaçırdı bax əlindəncə. Ona görə təzəyə daha yaxşı davranır. Qıza görə də sevgilinin təzəsi yaxşıdır. Bəli. Yəni birincisi yaxşıdır. Təzəsi yox, birincisi yaxşıdır. İkincisi bir şeydir. Elvin error verdim. Amma. Mənim yenə travmalar var, onları danışmaq istəmirəm. Birincisi sevgilim mənə tərk elədi. Yəni danışır ki. Hər şeyin təzəsi sevgilin köhnəsi, Zəfər oxuduq onu. Hər şeyin təzəsi dostluğun köhnəsi, Hüseyin oxuduq onu. Futbolun köhnəsi, İslam onu da danışdıq. Qayıbın köhnəsi, Silinmir həmişə qaldır. Ona görə də qayıbın köhnəsi heç var yaxşı bir şey deyil. Təzəsi də yaxşı bir şey deyil. Vabşı qayıb almayın, gedin dərslərdə oturun, adam onu dərs oxuyun, hə. Bəli. Futbol sonra... topunun köhnəsi. Görünüşü qəşəng idi. Ha, çox şirin olur. İndi top alan var vəbşə mağazalarda. Yox, indi top satırlar. Gedib gəlir, top satılmır. Satmırlar. Əvvəllər top bizə nə satılırdı? Mağazalarda belə klok-klok asılırdı. Hər növ toplar satılırdı. Hətta dəniz yolunda, indi dənizdə də voleybol oynayan adam azalıb. Nəsə, boş verin. Dənizin qanımızı qaratdı. Mut filmimizin, dizgi filmlərin köhnəsi deyil, Fatimə. Razıyam. Fatimə. Məncə də, mən sənlə ilə narazı olaram bu fikrin. O vaxtı biz uşaq olmuşuq deyə bizə daha maraqlı gələ bilər. Mən indi də baxanda həmin Mut filmlər daha xoş gəlir. Məsələn, Tom Jerry. Tom Jerry, Bugs Bunny hələ də maraqlıdır. Yəni... Ayşən deyir ki, 64-ün köhnəsi. Sən də mi Yeni Günəşdə qalışsan? Göranboydan salam, qəhrəman. Göranboydan salam. Oyunlardan Geta Vice-nin köhnəsi Qüdrət deyir. Hə, onu bayaq danışırdıq. 64-ün köhnəsi niyə pisidir axı? Təzəsi köhnəsi. Sən 64-ü bilirsən, hə, Muratan. Hər şeyin təzəsi şərabın bir də maşının köhnəsi. İçkinin çaxırın ümumiyyətcə köhnəsi qəşəng olur. Amma nə qədər köhnəni bilmirəm. Fərq yoxdur, o çaxırın şeyi yoxdur. Məncə nə qədər köhnə olsa o qədər yaxşı olur. 100 il, 200 il qalanlar olur. Mən nə bilirəm. Elvin, sənin universitet vayınların, Elvin, Elnur deyir. Elvin deyir deyəcəkdim. Bəli, indi çəksəm o deyil. Amma təzəsini istəyirsiniz, amma çəkmirəm. Çünki o deyil. Hər şeyin zirvə, bəzi şeyləri köhnədə buraxmaq yaxşıdır. Zirvədə saxlamaq yaxşıdır. Dadı damağında qalsın. Sadə elimi itirmək istəmədim, amma həqiqətən də... Nə dedi? O dedi, zirvədə buraxmaq lazım. Hə, bəzi şeyləri köhnədə buraxmaq daha yaxşıdır. Düzdür. Bəli, dadı qalsın. Dadı qalsın, şirin olur. Kommersiya. Məsələn, nəyi zirvədə saxlayarsan?
sən, Muradxan. Nəyə yəni köhnədə köhnədə yəni, bəyənirsən? Köhnədə, yəni, köhnədə buraxarsan ki, dəyərli olsun. Uzatmarsan da yəni. Məncə sevgilinlə aran zor olur ha. Hər şey əla düzəlir. Onda ayrıl. Ayrıl. Onda ayrılırsan, zirvədə buraxırsan. Zirvədə buraxırsan münasibəti. Ondan sonra da heç kəsdən sevgili olmursan. So, zirvədə sevgili zirvədə. Məsələn, tanışların, hansı o tanışın olur, çox yaxın olmayasan, görmək ehtimalın azdır. Münasibətin yaxşı olanda çıxıb gedirsən, so, bir də əlaqəsən. Bir də danışmırsan, adamı hər gün görsən, bunu danışmırsan. Üzünə belə baxmırsan. Məsələn, profil şəkillərində həmişə elə olur. Mən İnstagram şəkil atanlar, şəkil atan adamlar da, ən qəşəng şəkilini atır, sözlə, getdi. Mən indi şey oxumaq istəyirəm, öncə izləyicilərinlə fikirlərimi paylaşmışdım bu günləri, onları oxumaq istəyirəm. Profilimdə paylaşmışdım ki, hər şeyin təzəsi, bəs sizə görə nəyin köhnəsi? Cəmil yazıb, borşun köhnəsi. Cəmil. Dedik biz bunu. Ya şey, bizim Cəmil, bizim Cəmildir, məşhur sənətkar, biranə mahnısı ilə Azərbaycanı fəth elədi. Nihat burada yazıb yaşın köhnəsi, bildik də Nihat, nədir əmrisən? İsmail Hacıyev yazıb ki, Hüseyin Əzdoğanın köhnəsi. Məsələn, Maynerlərin köhnəsini ümumiyyətlə hamısını bəyənirik. Eyni ilə də hamısı, yəni indi hamısını pisdir, ya, heç biri. İndi 2-4 dənə qəşəng olan adam qalıb, biri Talih Hüzbüyovdur, biri Əlxandır. Qalan hamısı pisdindir. Mən heç birini bəyənmirəm təzə çıxanları. Onlar da bizdən sonra çıxdı. Onda hədə Vaynerin köhnəsi, yox, təzələrdən Taliyə əslində məndən onda sonra çıxdı. Vaynerin təzəsi olur. Vayner deyəndə onlar Vayner oldu və qutardı. Vayneri qutardı bir yerdən sonra. Vayner olmadı axı Instagrama keçdilər. Sonra video bloqer oldu. Hər şeyin təzəsi mahnıların köhnəsi. Retro mahnılar Eyvazova deyir. Ha, düz deyir. Mahnılar heç yerin vermir. İndi yerli. Amma ki, xarici mahnılara baxanda bir 10 il keçəcək. Bizim dövrümüzdə indi hal-hazırda qulaq astığımız mahnılar da retro olacaq bizim üçün. Onda amma bu mahnılar da dəyərli olacaq. Düz deyirsən, amma bir dənə söz var ki, məsələn, indi köhnə mahnıları yox demək istəyirdin, demə, çünki düz dedim. Murat, bir şeyə etiraz edin, yox deyə etiraz eləmə. Bax, indi gör nətər etiraz eləyəcəm, bax, gör mədəni bir şəkildə. Eləmə, deyil. Köhnə mahnıların, yox, fikrinlə razıyam, həm də ki, öyrərsən, qulaq assan, oynamadırlarını efirdəsən. Həm də köhnə mahnıların prosto musiqisi fərqli idi. Ayrı bir şey vardı. 10 dənə 19 dənə məsəl bas yox idi o. Dup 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 belə bir şey yox idi köhnə mahnılarda. Hamısı çox slow idi. Demək olar piano nəzad var ya, çox az ritmlə başqa bir stildə. Məsələn bir mahnının köhnə olduğunu minisofkasından instrumental versiyasından qulaq asan kim bilirsən. Çünki o vaxt musiqi fərq. İndiki mahnılar elə bilinir ki, təzə mahnılardır. Köhnə mahnılar 10 il keçəndən sonra sən indiki mahnılara qulaq asanda minisofkasından biləcəksən ki, bu 10 il əvvəlin mahnısıdır. Amma onlara retro deməyəcək də. Deyəcəksən. Deməyəcək. Onlara qulaq asılmır. 10 il bundan qabaq hansı retro deyəndə, yəni köhnə deyək də, retro deməyək. Retro məsələn, ayrı bir şeydir. Retro Azərbaycan 2000-dən 50 il, nə bilim. Yo, məncə 2000-dən aşağı üçün retro sayılır. Çünki 2000-ci millennium dövrüdür. Yeni 20-ci əsr də yubiley əsr kimi bir şeydir. Ona görə də 2000-dən aşağıya retro. Ümumiyyətlə bu Akif İslamzadədir, Müslüm Maqavayevdir, Yuxu qrupudur. İnsan bu, olaraq bu mahnıları heç bir xarici mahnıya dəyişmərəm də. Muradın retro deyir, Muradın daha çox gettodur. Getsə daha yaxşı olar. Yaxşı, çox sağ, üzr istəyirəm zarafatım. Hər şeyin təzəsi X5-in köhnəsi, Polat deyir. Hər şeyin təzəsi pulun köhnəsi, Nurlan deyir. Mən də qovursan, məndə məsələn. Muradın oxuyuram və siz danışırsınız öz aranızda. Hər şeyin tədəsi dostun köhnəsi dedilər. Dövranın köhnəsi Muradxan tərəfdarı ilk Nur. Muradxan. Sadiqov. Bakının köhnəsi Kamil yazıb. O mentalitetin köhnəsi. Əslində Bakının köhnəsi Bakılılar daha çox. Köhnə Bakı. Təzə Bakı mən daha bəyənirəm şəhər olaraq. Müasirliyinə görə, hə? Müasirlik deyəndə yəni şəhər rahatlığı, şəraiti. Uzun binalar xoşuma gəlir. Gözəl. Məsələn, Bakının köhnə tərəfi də var, təzə tərəfi də var. Qarışıqdır hətta. Təzə mentalitetə düşür, köhnə mentalitetə düşür. Qarışıqdır. Mən Bakını bəyənirəm. Yollar qəşəng, düz. Yəni təzəsini bəyənirsən, köhnəsini bəyənirsən. Məsələn, 2000-ci ildən sonra Bakı dəyişdi misal üçün. Yəni 2000-ə qədər bəyənirdi. Təzə Bakı tarixi. Köhnə Bakını görməmsən axı, nətər bəyənəsən. Köhnə Bakıda zaten heç nə yox idi. Hə? İçəri şəhər köhnə Bakıda yox. Hə, onun kimi bir şey. Amma onu da biraz müasirləşdirdilər, içinə Şehzad əlavə elədilər, mağazada daşlar. Köhnə ilə təzə bir yerə daha yaxşıdır. Hər şeyin təzəsi Ağaxan deyir. İnstagramın köhnəsi, qızlar storyləri olmayan vaxtlar. Düzdür, çox düzdür. Əvvəl İnstagramda story yox idi, hə? Story yox idi. Yox idi, sonradan çox çıxdı. Çox şeydi, adam bezir bir vaxtdan sonra storylər. Hətta sən bizə o storyləri götürüb, biz oğlanlar bir-birlərini atırlar hərdən zat ki, qıza bax storylərinə paylaşıb. Aramızda qeybət mövzumuz olur sizlərdən. Qızlar eləyir elə şeylər. Xırdalana salamlar. Eləyir oğlanlar elə şey. Qızlar elə bir şey eləyir.
Eləmir? İnanmadım ama yenə də. Borçlu köhnəsi yazırlar, yenə İsmail bildim. Hal-hazırda hər şeyin təzəsi, dost, köhnə dost falan boş söhbətdir. Hər şeyin təzəsi. Hər şeyin təzəsi. Zeynal yazır ki, hər şeyin təzəsi lazımdır. Heç nə köhnəsin tərəfdarı deyil adam. Bu bizə mən, bu yeni Pakalini uşağıdır. Yox, o köhnədir Zeynal. Təvəllüdü çoxdur məncə Murat. Hə. Dostu televizorların köhnəsi yoxsa təzəsi? Təzəsi. 360 dərəcə eldi. Pesin köhnəsi Seymur yazır. Ha, pesin köhnəsi. Yox, televizorun təzəsi o köhnəsi o deyil. Təzə televizor. Yekədir, çox yer tutur, cırıldır, tok olurdu üstündə cərəyan. O partlama ehtimalı daha çoxdur. Dövrün, keçmiş dövrün bir şirinliyi var. TV-nin köhnəsi məsəl üçün, bu ayrı mövzudur. TV kanallarımızın demək istəyir yəni ki. Amma bir dənə söz deyim, mən bir dənə dəyirmanın 2000-ci ildə çıxan bir mahnısına qulaq astım. Orada da televiziyanı pisdirdilər. O vaxtda kanalları yəni çox da o ayrı bir sahədir. Orada reyting güdülürdü ya. Orada məncə atılan addımlar bir növ düzgün də əslində. Televiziya onu tələb, internet nə tələb eləyir? Məsələn, saat vaynerləri nə tələb eləyir? Qızla video çəkmək tələb olunur çoxunda. İndi o da televiziyada onu tələb eləyir. Mən ona görə də televiziyanı çox da pisləyəm. Qızla video çəkmək tələb olunur bəs Elvin. Çünki mən qız olmağım üçün izləyiciyə xoş deyil. Mən qız kimi parkda xanda onları xoş görsəm. Hər şeyin tələsi Arsenalın 2014-ü. Yaxşı komentdir. Anrilər, Van Persilər. Neçədən Anri tanıyırsan ki? Oğlunuz adı da var idi. Van Persilər. İkisi eyni vaxtda oynamayıb özdə. Hər şeyin tədəsi sevginin köhnəsi isi deyir. Hər şeyin tədəsi insanlığın tədəsi irfan deyir. Pulovun köhnəsi qulu deyir. Pulovun köhnəsi bir sən niyə çox bəyənirsən? Çünki acından ölürsən, evdə heç vaxt yemək tapmırsan. Görürsən ki, 4 gündən, 5 gündən qalma bir pulov var. Və onu nə tər ürəklə, nə tər yeyirsən. Elə bir ki, dünyanın ən dadlı pulovudur. Ona görə də pulovun köhnəsi, hə, o şey ola bilər. Başqa nəyin köhnəsi olur? Ağlımın köhnəsi yazan var. Adı deyil, şeylə deyirlər. Kaş əvvəlki ağlım olardı. Adı başqa bir ya da ki deyirlər, kaş indiki ağlım olardı. O vaxtı falan səhvi eləməzdi. Kaş indiki ağlım da təzəsi də köhnəsi də. Köhnə... Bir dəqiqə. Köhnəsi yox, məncə təzəsi yaxşıdır. Təzəsi yaxşı olur. Çünki getdikcə daha da çox nələrisə öyrənirsən. Məsələn, indiki ağlından falan dövrə qayıtmaq istəyərdim. Ağlın təzəsi dövrün köhnəsi. Ha, bir də mentalitetin yaxşı keçid dövrünə düşmək lazımdır ki, o üçlünü tamamlayasan, kombo olsun. Hər şeyin təzəsi, çaxırın köhnəsi, Bakının köhnəsi, hamının dərdi eyni imiş, indi fikir verəm. Hər şeyin təzəsi, antikvariantın köhnəsi, antikvariant, antikvariant aksesuarlar demək istəyir yəqin ki. Antikvariant zaten dostun köhnəsi, dostun köhnəsi, demək olar ki, hamımız eyni fikirdə, doların köhnəsi. Messi'nin köhnəsi. Yəni belə fikirlərdir. Yazdığınıza görə çox sağ olun fikirlərinizə. Əvvəlcə hamınıza təşəkkür edirəm fikirlərinizi yazdığınıza görə. Qızılın köhnəsi. Qızılın? Qızıl əvvəl daha bahaydı. Sən olsa puldan bağlı bir şey fikirsən, bilirsən. Əvvəl qızıl daha təmizli idi. Hər şey nəyisə olsun, füzulinin heç nəyi olmasın. Sən füzulini niyə belə şey adım batırırsan burada? Pula meyilli şeylər deyirsən ancaq. Dolların köhnəsi, qızılın köhnəsi. Mentalitetin təzəsi, vayınların köhnəsi, onu da danışdıq. Ayaqqabının köhnəsi, vurmur topuğu. Dabanı vurmur, ona görə. Bir də aranda bağ yalanır ayaqqabı ilə, bir əlaqə yalanır sənə köhnə ayaqqabı. Atmaq istəmirsən heç vaxt, köhnə koftalarını atmaq istəmirsən. Yevrovizionun köhnəsi deyirəm, qobidən kim yazıb onu deyim, Ağayev yazıb ki, Yevrovizionun köhnəsi. Razıyam. Əvvəllər daha maraqlı idi. Yevrovizion ümumiyyətlə təzə çıxdı, yoxsa əvvəlcədən həmişə Yevrovizion illərdir var. Bəs ha illərdir var, saf dedim ki. Dostlar, niyə birdən-birə məşhurlaşdı arada və birdən-birə söndürür? Bizdə məşhurlaşdı. Bizdə məşhur. Əvvəl dünyada məşhur bir şeydi. Eurovision kontest Avropada çox məşhur. Avropada məşhur bir şeydi də Eurovision. Avropada məşhurdu, amma bəzi ölkələrdə ümumiyyətlə heç məşhur deyil. Artıq bir yerdən sonra diqqət yoxdur da. Məncə qalibiyyəti qazanana qədərdir. Açkilərin köhnəsi. Çünki biz də qalib olana qədər çox maraq göstərirdik. Ola bilər. Belə bir şey vardı. Bir şey çatandan sonra maraq ölür. Ona görə deyirəm, qızdan tez ayrılmaq lazımdır. Hər şeyin təzəsi sevginin köhnəsi. Oruc, indi gəldin aramıza və biz bunu danışdıq şey. Bakının köhnəsi Androidin təzəsi. İkili sistem istəyənlər var şey. Deyim. De. Çimərliyin köhnəsi. Nə var çimərliyin köhnəsində? Çim var idi, otlar üstündə. Çimərliyin köhnəsi deyilir bizim indi ikimiz. İndi çimərliyi yoxdur. Kirlənib çox olar. Təzəsi yoxdur. Kirlətmişsiniz, bütün dənizi kirlətmişsiniz. Sən köhnə dediyin çimərliyi düşür neçəncə ilə 2015-ə? Nə fərqi var? Deyim də, haradasa 2002-ci ilə düşür.
Düzdür, əvvəl suyun yüksək. Mən uşaq idim onda. İndi də çox da şey olur. Xoşuma gəlirdi. O vaxt dənizin səviyyəsi də yuxarıdaydı. Həm də təmiz idi. Sonradan çox İndi... insanlıq kirrətdi onu. Ona görə də insanlığın köhnəsi. Zibin, dənizin dibindəki yoxsunluq. Qarpuz, qumun altından Bəli. Qarpuz tapıram. Ay kişi, qarpuzun qabığını qumun içində gizlədirlər. Niyə onu gizlədirsən? Nə arxivimi tapılsın, 100 il sonra qarpuz qabığı mı tapılsın istəyirsən? Nə onu gizlədirsən? Kimin dişlədiyin üstündən tapırlar zaten. Bilirsinizsəm də niyə görə onu dedim? İndi o qədər basenlər çıxıb ki... Hə, mən hələ də dənizə gedirəm yəni. Mən də gedirəm, çox elə dənizin aurası başladı. Amma əvvəlki deyil də. Əvvəlki deyil, o heç, ola bilər. Amma yenə də mən bəyənirəm dənizi. Dəniz yaxşı bir yüzdür. Yay gəlsin dəniz olsun. Hər şeyin köhnəsi paltar yuyanın təzəsi. Ümumiyyətlə paltar yuyan. Köhnə paltar yuyanlar evimiz, qonaq otağına qədər gəlirdilər. No, ümumiyyətlə də hər şeyin təzəsi paltar yuyan olsun yəni. Hər şeyin köhnəsi, yəni paltar yuyan normaldır da o deməkdir. Nə təzəsi də olsa olsun, köhnəsi də olsun. Bir də qab yuyanın təzəsi. Hər şeyin köhnəsi. Qab yuyan olsa da təzə idi, köhnəsi yoxdur. Hər şey bax, qəhrəman onu dedi. Köhnəsi var idi. Var idi, hə. İbrahim deyir ki, hər şeyin tədəsi Buffonun köhnəsi. Nəyin? Buffon hələ də mən bəyənirəm. Çox Buffon məncə də qocalmayıb. Bu, yox, amma keçən il o vaxt da tuta biləcəyi topları tutdu, indi də tuta biləcəyi topu tutdu. Tutur, tutur. Arada bir səhv edir, Əlizadə əsir, qapçıdır. Qapçı, futbolçu. Futbolda qapçıdır. Buffon qapçı. Ümumiyyətlə texnologiyanın təzəsi. Hər şeyin tədəsi Elvinin köhnəsi yenə Nizat yazır. Hə də hə danışdıq da onu, danışdıq. Nətər Elbrin tələsi, əvvəli adam var ki, mənə deyir ki, köhnədən səni izləmirdim, sonradan yaxşı videolar çəkməyə başladı. Mən Allah ki, köhnə videoları baxanı tanıram. Çox xəcalətdir çəkirəm, çox belə zəif o şey var, şey var, istək var, amma oyun zəifdir misal üçün. Oradakı həvəsi görür. Hər şeyin tələsi, təcrübənin köhnəsi, təcrübə. Həyatda ən önəmli şey təcrübədir. Köhnəsi təcrübəni, təzəsi. Təcrübənin köhnəsi. Təcrübənin köhnəsi. Təcrübə əgər köhnə olarsa, o təcrübə olar ki, olmaz ki. Hər şeyin tədəsi pis xatirələrin köhnəsi. Çünki onlar təcrübədir. Bura bildim. Qol oldu. Çalışdım, çalışdım. Bu fon tutdu. Çalışdım, düzəldim. Hər şeyin tədəsi universitet videolarını təcrübə. Mən də oxuyuram, axırda sözüm gəlir mənə soxur. Hər şeyin tədəsi Qalçıray köhnəsi. Qalatasaray elə. Fənərbahçənin köhnəsi əjdaha. Nəyə əjdaha? Qalatasaray köhnəsi daha yaxşıdır. Fənərin təzəsi yaxşıdır. Mən tutmuram türk klubları. Yox, Qalatasarayın da öz dövrü olur. Fənərin də öz dövrü olur. Beşiktaşın da oyunçuları olur. Hansı dövr? Təzə dövrdür, köhnə dövrdür. Köhnə. Hə. Təzə dövrdə heç bir oyun yoxdur. Keçən dəfə oynadılar, heç nəmin olmadı. Murat, keçid dövrü deyil. Samakatın köhnəsi, Nihat deyir. Hər şeyin tədəsi qalsa onu oxudum. Samakatın təzəsi var ki. Siz deyir, samakat köhnə olur. Elə o köhnə olur. Amma samakat əyləncədir. Oyuncaqların köhnəsi. Oyuncaqların köhnəsi. Oyunların. Oyunların da köhnəsi ola bilər. Bənövşə var idi. Təzəsi ümumiyyətlə yoxdur. Təzə çıxan oyun yoxdur. Yox, mafiya var. Yoxsa insanın bir-birini oynaya bildiyi yox, elektron olmayan. Mafya təzə oyun sayılır. Qutulqa fıratdı təzə oyundur. Təzə deyəndə o da bir 5-6 ilin oyunlarıdır. Bizə yəni. Təzə gəlib satan oyunlar buraları sonra təzə nə var? Cəsarət. Monopoliya. Qutulqa fıratdı. Monopoliya da sayırıq da əslində. Sayırıq. Hə, sayırıq. Üstü üstü deyən insan bir-birini oynayır da. Sonra nə var? Gizlənpaç var idi, indi oynayan yoxdur. Yoxdur. İndi dünən baxdım oynayırdı bacımgil həyətdə. Allah haqqı 4 nəfər gediblər eyni maşının arxasında gizlənmişdə. Balkondan baxırdı. 4 nəfər 4 dəfə aldı. Birimizi görsə hamımızı görəcək. Bilirsən Nuruş, eləmə elə şeylər. Başına taktika verir ki, burada gizlənpaçın taktikaları. YouTube elə video çəkəcəm. Arkadaşlar xoş gəldiniz. Hər şeyin tədəsi Mercedesin köhnəsi. Maşın olaraq ümumiyyətlə Mercedesdir, BMW-dir. Bunların köhnəsi həqiqətən də hə, o ikisinə bir şey demirik. Maşın köhnəsi dözümlü olur. Köhnə maşınlar daha dözümlüydü. Sonrasında içinə avadanlıq əlavə eləmək, maşını sürətli getsin deyə yükünün özünün dəmirin zadı nazikdən düzəltdilər ki, maşın sürətli getsin, ondan sonra maşının dözümsüzlüyü itdi. Bəzi taktik maşınlar qalıb ki, onlar bu saat tədəsi də qəşəng gedir. Hər şeyin tədəsi Real Sociedadın köhnəsi getdi, Kovacsin, Nihaz Kahvecinin vaxtlarına getdi. Yenə başa düşdüm. Futboldan bir şey. Hər şeyin insan səhvləri ilə yaşamalıdır, oruc deyir, super. Təcrübə. Oruc. Təcrübə. Təcrübəni deyir. Həyatın təzəsi. Geyimlərin köhnəsi, Səadət deyir, nə fikirləşsiniz? Geyimlərin köhnəsi bəzən... Hə, fikirləşirəm, bəzən yox. Amma əslində indi köhnə geyim denilən bir şey yoxdur məncə. Qarışır da bilə. Çünki qarışır da, həm də ki, köhnə indi təzəyə də gəlir axı. Köhnə də yenidən qayıdır zaten. Fırlanır,
Buna ama görə də köhnə geyim yoxdur deyəsən. Məncə də yoxdur, onu demək istəyirəm. Köhnə geyim deyilən bir şey yoxdur. Mən bir dəfə mamamın paltarını geyinmişdim. Mən də geyinirəm mamamın paltarını. Ayaşma geyinmişdim. Videoda geyinirəm. Heç olmasa papamın paltarını geyinirəm deyərdi. Videoda geyinirəm. Videoda geyinirəm mamamın paltarını. Dizaynlarda fərq var da, amma köhnə paltar dizaynda olan paltarı indi tapa bilməzsən. Bildim, köhnə paltar yaxşıdır səncə? Məsələn qızların geyindiyi, yoxsa indiki yaxşıdır? Sonra da oğlanların dediyini danış. İndi indiki paltar biraz daha yorucudur. Mən köhnələr daha belə sadə idi, insana daha xoş gəlirdi. İndiki paltarlar daha çox. Fərq yoxdur əslində. Qız paltarında fərq yoxdur. Oğlan paltarlarında əsas fərq var. Nə var? Fərqi yoxdur. Dizayn olaraq. Nətər olur? Əksinə qızlarda daha çox fərq olmalıdır, Murad. Yox, o yəni keçmiş dövrdəki paltarlar zaten indi də qızlarda var. Amma məsələn biz keçmiş dövrlərdə olan köhnələr. Məsələn, keçmiş dövrlərdə oğlanlar ətəyi gen şalvarlar geyinirdilər. İndi yoxdur oğlanlarda. Amma qadınlarda hələ də var. Geyinə bilirlər. Onu deyirəm. Bəli. Ümumiyyətcə, köhnə bir şey geyin. Məsələn, məncə qızlar xoşdur köhnə bir stildə bir şey geyinəndə. Köhnə də bir yenidən. Stil tərz qururlar da özlərinə də belə. Öz şey qa. Oğlanlar. Onsuz da oğlanlar köhnə şeylər geyinir də. Yəni mənim köhnə deyə bir paltarım yoxdur. Alıram, 10 il 15 il geyinirəm. Hə. Məndə mənim təzəsi var. Hə, amma köhnəsi deyə bir şey yoxdur. Geyinmədiyim bir yerə köhnə paltarımı geyinib gedirəm. O da olur təzəsi. Məsələn bu efir o qədər köhnə paltarımı geyinmişəm ki, nə bilirsən? Hələ də mənə görə təzə. Sizə görə təzə. Kimə görə köhnə? Kimə görə təzə? Paltarın bir dənə şeyi var. Gəlin köhnə Bakını qaytaraq, yaxşı qaytaraq, gedək qaytaraq, gəl. Söküm. Allah qəbəz, gəl. Selena çağıraq. Binaları söküm. Heç gözləmirəm Selena deyəsə. Mən onu demək istəyirəm, bunu heç bir gözləmirəm sən. Adamın köhnəsi. Hər şeyin tədəsi adamın köhnəsi. Nə bilim, baxmamışsan deyə fikirləşdim. Hər şeyin tədəsi rapin köhnəsi. Rap. Razıyam. Az rapin köhnəsi. Az rapin köhnəsi. Rapin köhnəsi. Az rapin köhnəsi. Rapin köhnəsi. Tacaları da püstəyir, niyə? Köhnələrinə çatmaz amma. Hansı var? Pastır. Pastır nə? Pastır rapdir. Nədir bu? Rapçilər də. Bu gün niyə işinə başa düşmürsən? Sən niyə bu gün hər şeylə dirəşirsən? Bizdir rapçilər. Keçmişdə cırıq şalvar yox idi, qüdrət deyil. İndi kasıbçılıqdan o cırıq şalvarlar kəşf edir. Oho, kötü məldə. Kasıbçılıqdan şey. Sonra deyirsiniz ki, Murad xan agresivdir. Murad xan sakitcə durur burada yazıq. Murad xan niyə bu qədər şirindir? Tamerlan deyir. İstəyərdin bir qız desin onu. Amma yox, bir dənə oğlan dedi onu. Amma yazır ora qızlar. Elvin ağıllıdır. Mən onu oxumuram. Özümə şey eləmirəm. Oxudu ha, yaxdı axı. Oxudun axı. Elvin. Mövzu... Ha? Oxudun axı. O yazmamışlar, özümdən dedim. Hər şeyin tədəsi mövzunun köhnəsi. Nə? Hər şeyin tədəsi, hər şeyin köhnəsi mövzunun tədəsi. Məmməd o deyir. Mövzunun təzəsi. Çayın təzəsi. Yaxşı, gəl bir dənə ümumiləşdirək. Aa, çayın təzəsi. Çayın köhnəsi dadlı olmur. Yaxşı, gözəl bir tapıntıdır. Öncə Elvin... Gel çayın təzəsi. Hə, oruz, papam... Mən videolarda papamın da, mamın da paltarlarını geyinirəm. Hansı rola uyğun olsa geyinirəm. Sonra deriz ki, videoya niyə qıt çəkirsiniz? Neyinim təzdən geyinim? 25 yaşında adam olmuşam. Məncə, nətər mama... Əynimə də olmur. Yekəlmişəm, böyümüşəm. Heç bir də yaraşmır əvvəlki kimi. O deyiləm də. Constrite-in köhnəsi deyənlər var. İndi təzəsi PUBG-dir. Var ki. Constrite-in təzəsi PUBG-dir də. Constrite. Call of Duty. Oynay hamçı təzəsi indi PUBG-dir. Döyüş oyunlarının təzəsi, hə, ola bilər. Döyüş deyil o. Amma Constrite. Yaxşı, təzəsi yaxşıdır. Döyüş, yoxsa köhnələri yaxşıdır. Mən heç hələ də Constrite oynayanlar var. Məncə də hə. Məsələn, hələ də PES 2013 oynayan varsa, bəli, deməli Constrite. Mən biz oynayırdıq. Çox da əyləncəli idi. Sonradan çıxanlar o dadı vermədi bizə. Hər şeyin tərəsi məhəllənin köhnəsi, Ceyhun deyir. Hə, məhəllənin köhnəsi. Məhəllənin kinolu. Məhəlləni deyirsən, yoxsa ümumiyyətlə məhəllələrin köhnəsi deyirsən. İkisinin də köhnəsi məhlələr. Daha yaxşıdır ümumiyyətlə. Mənə görə, ayrı bir şey yeri var adamda çünki. Bax, amma hansını danışaq? Elə məhəllənin danışaq. Yoxsa məhəllənin hansını danışmaq istəyirsən? Bizim öz məhəllə, yaşadığımız yerdə. Yaşadığımız məhəllə. Köhnə məhəllələr həqiqətən çox əyləncəli idi. Hə, məsələn, bizdə olurdu ki, heç ağlıma gəlmir. Bir axşama bir 30 uşaq yığılırdıq, gizləngəç oynayırdıq. 30 uşaqdan, yəni təsvir elə. 30 uşaq, 29-unu da tapmalı idi. Bizdə bilirsiniz nə olurdu? Uşaqların yığışmağı bir qırağa, böyükləri yığışırdı, samavar çay dəmləyirdi, hər evindən şirniyyat gətirirdi. Oturırdılar, çay içirdilər, söhbət elirdilər, uşaqlar da oynayırdı. Nə oynayırdılar? Gizlənpaç oynayırdıq qaranlıqda. Biz 15 nəfər oğlan gizlənpaç oynadı. Ay, kövrəldim. Ağlayacağım ama ya. biz 15 nəfər oğlan gizlənpaç oynadığım yadımdadır.
15 nəfər olar. Biz 30 nəfər oynadıq. Get də biz 31 oynamışıq. Gecə saat 12-yə qədər, 1-ə qədər oynayırdıq gizlənpaç. <paçı, gülüyor> Yox, biz də tez dağılırdıq. Niyə bizə getmirsiniz? Məncə kimsə itib orada onu həqiqətən axtarırmışlar. Gizlənpaç deyilmiş. Ay ta, tardaşan. Polislər də oynurdu bizdə. Çıxıblar səni axtarmağa, sən də gizlənpaç oynayırsan. Elə bil ki... Evin həyətində oynurduz. Hmm. 15 nəfər. Harda izləyirdiniz? 15 nəfər yox. 15 nəfəri o dedi. Mən demədim Murad. 15 nəfər bizə. Hər şeyin tədəsi. Yönləndir özünü Elvinə. Ondan soruş. Mortal Kombat'ın köhnəsi deyənlər var. PlayStation 2-nin yeri ayrıdır deyənlər var. Ümumiyyətlə oğlanların hamısı Mehdi deyir. O birisini də kim dedi? O birisini Qasım deyirdi. Adlarını oxumaq yadıma çıxdı. Belə. Hər şeyin tədəsi 2014-dəki orucun köhnəsi. Oruç yazıb onu. Bizi verişimiz olacaq qutarı. Metrikobidən deyim, verişimiz CVN TV YouTube kanalında ve Facebook'da CVN səhifəsində həftə içi hər gün 9-dan sonra efirdədir. Hər gün gündəmdə olan və ya gündəmdə olmayan sizin maraq dairəvizdə olan mövzuları deyib görüb müzakirə edir. Siz də aydınladırıq. Bundan artıq nə istəyirsiniz bizdən? 3 dən adam yığışmışıq burada sizə fikir verik. Hər şeyin tədəsi nəyin köhnəsi? Denən də, denən. Nə deyirsən? Ümumiyyətlə fikri toplayaq bir dənə. Hər şeyin tədəsi nəyin köhnəsi demək istəyirsən? Son olaraq 3 dənə şey seç. Hə. Hər şeyin tədəsi. Sənə vaxt verdim fikirləşəsən. Hər vaxt səndəsənsə. Hər şeyin tədəsi nəyin köhnəsi? 3 dənə şeyə aid yaxşı, 3 dənə təzəyyət yaxşı deyə bilərsən. Köhnə insan aralarındakı münasibət. İnsan aralarındakı nə deyirsən? İnsanlar arasındakı münasibət. İnsanlar arasındakı münasibət. Futbolun köhnəsi. Futbolun köhnəsi. Bir də dolların köhnəsi. Dolların köhnəsi. Tədəsini təzə, də say. 3 dənə dəxilsiz bir şey deyirəm barədə. Tədəsi. Şəhərin təzəsi. Sonra oyunların təzəsi. Oyunların təzəsi. Bir də hansı oyunların? Game oyunların yoxsa şey oyunları? Ümumiyyətlə oyunları. Yox, iqra olaraq oyunların, yoxsa şey, həyətdə oynadığımız oyunların? Yox, iqra oynadığımız oyunların. Hə, kompüter oyunlarının, dopşinlə tədəsi. Bir də yadıma çıxdı, nə deyəcəkdim? Bir də nəyin tədəsi? Yadıma çıxdı, deyik, qoymadılar, deyim. Sən onu tapana qədər, aytaca dönürük. Tapanda denən. Hə. Üç dənə köhnə yaxşı olan, üç dənə təzə yaxşı olan. Bayramların köhnəsi. Bayramların köhnəsi daha yaxşıdır. Bakılı qaqaşların köhnəsi. Bakılı qaqaşların köhnəsi. Nə tər spesifik bir kateqoriyalı bu? Boşçuluq qaqaşların köhnəsi. Bir də məhlələrin köhnəsi. Məhlələrin köhnəsi. Nəyin təzəsi yaxşıdır? Nəyin təzəsi? Telefonların təzəsi. Telefonların təzəsi. Bayaq köhnəsi deyildi. Bayaq köhnəsi deyildi. O köhnəsini başqa şeyə görə. Axırda gəldiniz mənim fikrimə. Mənlə mübahisə edin. Murad xan. Köhnəsini başqa şeyə görə deyildi. Murad xan, model olaraq deyirəm mən. Təzəsi model olaraq olur. Bilmirəm. Bayaq köhnəsi indi təzəsi. Evə gedəndə verişi açıb baxırsan. Qız dedi ki, telefonun köhnəsi. Sən də soruşdun ki, niyə? Çünki orada kontaktlarım var dedi. Bilirsən, o demədi model olaraq. Modeli mən dedim ki, Nokia indiki köhnə telefonu. İndi də təzəsini istəyir, indi köhnəsi yoxsa təzəsi? Model olaraq təzəsini istəyir. İndi telefon köhnəsi istəyir, təzəsini istəyirsən. Təzəsini istəyir model olaraq. Sən köhnəsi də də axı bayaq. Hansını istəyirsən? Hansını deyirsən sonra? Özü qərar verə bilmir. Model olaraq təzəsi. Yo, bir dənə təzəsi. İçindəki, belə deyim də, kontaktlar, şəkillər olaraq köhnəsi. Bəli. 3 telefon istifadə edirsiniz. Hə, hə. Hə, Murad xan. Hə, belə tutar imkan verir fikrimizi tamamlayaq. Hə. Neçədənsin saydın? İkisini saydın, bir dənə təzə şey qaldı. Hə, telefonların təzəsi. Şəhərin təzəsi Murad xanın. Soto saydı nə 19 dənə şey saydı. 3 dənə saymalı idi. Başqa nəyin təzəsi? Yox, 3 dənə istəmişdi. Ha, bir dəfə. Şey, ümumilikdə 3 dənə. Hə, 3-ün təzəsini 3-ün köhnəyə istəyirdim. 3-ün də saydım. Təzədən heç nə saymadım axı mən. Bir dənə telefon dedim, saydı. Başqa nə dedim? Ha, demədin? Bina dedi, şəhər dedi. Şəhər dedin. Aha, bir nə de? Birini də deyim. Deyəmirəm. Deyəm, ikisi bəs. Mən deyim, yadıma düşdü. Təzə iş yerlərinin təzəsi. İş. Çox fərqli-fərqli ixtisaslar yaranıb. Onları məsəl üçün bəyənirəm. Məsələn, fərqli-fərqli ixtisaslar nə? Məsələn, internetlə əlaqədar. Yaşqo məndə sayın verici qutaraq ucaq verişimiz az qalıb. Hər şeyin tədəsi nəyin köhnəsi? 3 dənə köhnə şey sayıram ki, hər şeyin tədəsi nəyin köhnəsi yaxşıdır? Hər şeyin tədəsi nəyin köhnəsi yaxşıdır? Fikirləşməmişdim, indi fikirləşirəm. Nəyin köhnəsi yaxşıdır? Bax, mən də məhlə fikrinə razıyam. Məhlənin köhnəsi 100% yaxşı idi. İndiki məhlələr heç o məhlələr deyildi. Yəni düşüb uşaqlar çox uşaq yoxdur onsuz da indi. Düşüb oynayan uşaq görmürəm. Ona görə məhlənin köhnəsi yaxşıdır. Hamısı düşüb həyətdə də PUBG oynayırlar. Elə dostlarım var ki, bir yerə gedirlər, orada oturub PUBG oynayırlar. Ona görə də hər şeyin tədəsi nəyin məhəllənin köhnəsi. Nəyin köhnəsi? Məncə sevgilinin köhnəsi deyəcəm. Həqiqə sevginin köhnəsi deyəcəm. Sevginin köhnəsi sevginin tərəfi. Ayrı bir şeydir. Köhnə sevgilərdən çünki öyrənəcəyin çox şey olur indiki təzəyə
təcrübəli qazanırsan. Ona görə köhnə demirəm, köhnə sevgilim daha qəşəng idi. Özümü fırladıram, qurtarıram söhbətdə. Nəyin köhnəsi? Bir də bu ikisini tapa bildim, ağlıma gəldi. Təzə nə? Təzə nəyin təzəsi yaxşıdır? Ağlımda heç nə yoxdur. PlayStation. Coca-Cola. Hər şeyin təzəsi, hər şeyin köhnəsi Elvinin təzəsi. Köhnə Elvin yaxşı deyil, uşaqlar biləsiniz. Təzə Elvin daha qəddardır, amma daha ədalətlidir. Köhnə Elvin elə deyildi. Beləliklə, çox sağ olun verişimizə qonaq olduğunuza görə, çox sağ olun fikirlərinizi yazdığınıza görə. Dediyim kimi həftə içi hər gün CVN TV YouTube kanalında və Facebookda CVN səhifəsində canlı efirdəyik. Sabah da çox dəli, çılğın, başımızı qaçırdacaq. Bir-bir, ya Rəb, nə oldu bugün deyəcəyimiz bir mövzu ilə qarşınızda olacağıq. 9-dan sonra bizə qoşulmağı unutmayın. Mövzulardan xəbərdar olun, sonra soruşmayın. Elvin, bunu demədin. Hamısını dedim. Hamısını dedim və yoruldum. Sağ olun, özünüzə yaxşı baxın. Hələlik.